Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində bazara yaxın, Tenikoma yaxın belə bir 3 otaqlı kupçalı həyət ev satılır. Biz hazırda evin həyətində idik. Həyətindəyik. Yəni həyət navesi də örtülüb. Yəni bura evin qarşısıdır. Yəni ümumi qoyulub. Altda şimdi tikilib. Ev əşyala satılır. Dediyim ki, kupçalıdır. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Bu bir otaqdır. Dediyim kimi əşyala satılır. Bura ikinci otaqdır. Döşəməsi laminatdır. Bu da üçüncü otaqdır. Start qiyməti 75 min manatdır. Cüzi endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.